Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində çox gözəl bir ərazidə, dayanacağa, məktəbə yaxın bir məsafədə, 2 mərtəbəli, hündür zirzəmili, 4 otaqlı möhtəşəm həyət evi təklifimiz var sizlərə. Evimizin geniş həyəti var. Fundament beton karkas. Birinci mərtəbə, birinci mərtəbə ilə ikinci mərtəbə ara kəsməsi monolit beton cütdaşla inşa edilibdir. Yerdən hündür kürsülüdür. Zirzəmisi də çox hündürdür və istifadə etmək mümkündür. Tam yaşayışlı ərazidə yerləşir. Evimizin sağı, solu gördüyünüz kimi boşdur. Küçəsi enlidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evimiz ön cərgədə yerləşir. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. 115 min manata təklif olunur. Real müştəriyə qiymətləri razılıq olacaq. Sənəd isə paket kupçadır. Buyurub evimizlə daha yaxından tanış olaq. Gördüyünüz kimi zirzəmi də hündürdür və quru bir ərazidə yerləşir evimiz. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Birinci mərtəbənin döşəməsi istipoldan ibarətdir. Burada yerləşir qonaq otağı. Çox geniş qonaq otağı var. Vitraj pəncərədən istifadə edilibdir. Burada isə yerləşir xanımların sevimli guşəsi, mətbəx. Mətbəx çox genişdir. Və birinci mərtəbənin sanitar qovşağı. Evimiz təmirdən yeni çıxıb, bəzi əgər əksiklər var, pilləkənin kənarları, onlar da tam təmirli, təhvil veriləcək. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Çox gözəl bir ərazidə yerləşir. Qazı, suyu, işığı daimidir, sənədi kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Dövlət tərəfindən ipotekası ayrılmış müştərilər buyurub müraciət edə bilərlər. 115 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. İkinci mərtəbənin sanitar qovşağı.